Verilişimizin baş sponsoru Karaca Mağazalar Şəbəkəsidir. Verilişimizin baş sponsoru İlğı Mədviyyatlarıdır. Nərgiz bacı mənim bugünkü həyat hekayəmi müşayiət edəcək. Harası gedirsiniz ki bəyəm? İndidən düyünüşümüzü biləydi. Bəli, gedirik. Hara? Səyahətə. Mənim taleyimə səyahətə. Buyur, Nərgiz bacı. Bu əhvalat dünəndən bugünə keçən gecə birlə iki arasında evdə heç kəs olmayanda baş verdi. Mən dəhşətli bir yuxuda çarpayımda həyəcanla o tərəf, bu tərəfə dönə-dönə çarpayının qırağına gəlib çıxa-çıxa çarpayımdan yerə yıxıldı. Çarpayımın altında birdən nə görsəm yaxşıdır. Gözəl, incə, naməlum bir qız heç nəfəsini də dərmədə səssiz-səmirsiz həyəcanla mənə baxırdı. İtəm, əgər tarix boyu kimsə belə hadisənin şahidi olsun. Gözəl və ecazkar bir qız çarpayının üstündə yox, altında idi. Mənim nitqim tutuldu. Sanki dəhşətli bir yuxudan gözəl bir röyaya düşdü. Cəhənnəmdən cənnətə düşdü. Mənim huri gözəlim ağzını açıb dedi, ah, salam Çina. Və əlini çarpayının altından uzatdı mənə tərəf. Amma iş onda idi ki, qız iki yataqlı çarpayının altında ortasında idi və onun əli mənə çatmadı. Öz kök vücudumla çarpayının altına girməkdən ötürü gərək mənim üstümdə asfalt hamarlayan maşın heç olmasa bir dəfə keçməli idi. Mən dedim, gəl, mənim toz içində çiçəyi. Çünki Samiş otaqları təmizləyəndə çarpayların altına da nəzarət eləmək lazımdır. Samirə, bax elə üzümü sənə tutub, bütün xanımlara, xüsusilə də qaynanama müraciət edirəm. Otaqların tozunu alanda çarpayların altına da fikir vermək lazımdır. Mənim dilim birdən açıldı. Mən dedim, gəl mənim gözəlim, gəl. O gözəl başı ilə mənə belə elədi. Yəni, yox, gəlmirəm. Mən uzana-uzana onun gözəlliyinə valeh oldum. O isə mənə baxıb ağlayırdı. Mən dedim, ağlama, ürəyimi dağlama. O dedi, ağlayacam, ürəyimi boşaldacam. O bu sözləri ilə daha da mənə yaxın oldu. Mənə. O dedi ki, səni indi bir sual narahat edir. Mən necə gəlib bura çıxmışam? Dedim, bu neyin ki məni narahat edir? Özü də çox narahat edir. Çünki belə bir səfeh şəraitdə gözəl qızla tanış olmağımı kimə desəm, heç kəs inanmaz. Qız dedi, bəli, bu danışılası deyil. Bilirsən mən niyə buradayam, çarpayının üstündə yox. Çünki çarpayının üstündə olan qızları gec-tez gözü yaşlı qoyurlar. Ona görə mən sənin çarpayının altında əbədi qalmağa üstünlük verirəm. Mənim bəlalı məhəbbətim. Dedi və balaca bir çantasından dərman çıxardı, atdı ağzına və gözlərini əbədi yumdu. Bilmirəm, bu inandırıcı gəldi sizə ya yox, amma məni ağlamaq tutdu. Mən hönkür-hönkür ağlayırdım.
Belə bir kızı tapıp sonra da itirmek. Bu misli görünmeyen bir dertti. İnanırsınız ki bu dert beni bırakmadı. Ben çarpayımda oyanandan sonra durup gittim. Krantı açtım mətbəxtə. Ve size bu kədərli əhvalatı danışmazdan önce krantı açıp axar suya danışdım. Çok sağ ol Nərgiz bacı. Mənim miskinli həyatımı müşayiət etdiyi üçün. Balamsan git qonaqların yanında eləşkinə. Mən də baxım sənə. Axşamınız xeyir olsun. Prime Shock efirdədir. Samirə Yusif qızı. Dırmaş səhnəyə. Mən tək deyiləm. Görünür, sən mənim kimi tək qalmaq üçün yaranmamısan. Ve sənin yarın Oktay hardadır? O zəhər qəbul elədi. Ömrünü bağışladı Elbara. Gəl mənim bədbəxt Oktayı əvəz eləyən bəxtəvər qardaş. Kipri ox qaşı kaman. Ay can. Getmə ayaq saxla dayaq. Can can. Kipri ox qaşı kaman. Ay can. Getmə ayaq saxla dayaq. Ay can. Mən səni çox sevirəm canımdan da artıq. Sən mənim tayım deyilsən yeri yeri ayazı. Batırdın ürəyimə tikan. Can can. Belə eləməz eşqi qana. Ay can. Batırdın ürəyimə tikan. Necə necə? Belə eləməz eşqi qanam. Ay can. Xətrimə dəydi, mənim yaşım sənin nəyvə gərəkdi. Sevgi məhəbbətdə əsas ürəkdi. Fərq eləməz yaşlı cavan, ay can. Fərq eləməz yaşlı cavan, ay can. Kibri ox qaşı kaman, ay can. Getmə ayaq saxla dayan, ay can. Kibri ox qaşı kaman, ay can. Getmə ayaq saxla dayan, ay can. Başlayacaq şapbaş urub tap-batap. Ay qız sizin evinizin üstüddü lap. Çətin olacaqdı imtihan. Ay can. Orada çətindi imtihan. Can can. Kibri ox qaşı kaman. Ay can. Getmə ayaq saxla dayan. Ay can. Kibri ox qaşı kaman. Ay can. Getmə ayaq saxla dayan. Ay can. Başka birini tap kenan. Alınmaz kasıbla kalan. Ay can. Alınmaz kasıbla kalan. Ay can. Mən kasıbam, mənim çatışmır nəyim. 5-6 min evrodu bir pencəyim. Var maşınım, ev eşiyim, hər şeyim. Buyur, başka nə istəyirsən deyim. Pulum da var bir çamadan. Necə, necə? Pulum da var bir çamadan. Kibri ox qaşı kaman, ay can, getmə ayaq saxla
var dayan, ay can. Makinen arkayın, baş açmıram kimdi senin daydayın. Gören haber var mı yazı oktayın. Elden gedip mamlim atan, ay can. Elden gedip mamlim atan, ay can. Kibri ok kaşıcaman, ay can. Gitme ayağ sakla dayan, ay can. Kibri ok kaşıcaman, ay can. Gitme ayağ sakla dayan, ay can. Rəqqasə olmaq arzusu ilə bu dünyaya gələn Fatimə. Fatimə, necəsən? Yaxşıyam, siz necəsiniz? İnkişaf edirəm. Hə, lap yaxşı. Fatimə, yaxşıdır hər şey? Hə, əla. Yenilik var? Var, var. Bilirəm, səndə çoxdur yenilik. Ona görə də biz dəvət edirik hər zaman səni. Çox. Verilişimizin baş sponsoru Qaraca Mağazalar Şəbəkəsidir.
Novruz bayramında süfrələrinizin gözəl görünməsini istəyirsinizsə, Qaraca mağazalarına gəlməyə tələsin. Çexiyə istehsalı 60 parça yemək dəsti, ayda cəmi 19 manat 90 qəpik, 18 aylıq faizsiz kreditlə. Əziz xanımlar, bayram süfrələrinizi Qaraca yemək dəstləri ilə bəzəyin. Ünvan 28 Mol Ticaret Mərkəzi 2-ci mərtəbə. Qaraca, paylaşacağımız çox şey var. Verilişimizin baş sponsoru İlğım Ədəbiyyatlarıdır. Tarixi və qədim ənənəsi olan çox zəngin milli mətbəximiz var. Ədəbiyyatlar da mətbəximizə xüsusi dad və gözəllik verir. Həmin ədəbiyyatları da İlğım bizə təqdim edir. İlğım Ədəbiyyatları xaricdən və yerli təsərrüfatlardan tədarük olunaraq şirkət daxilində əl dəymədən üydülür, heç bir qatqısı olmadan qablaşdırılır və bizim süfrələri bəziyir. Elə siz də ilğımdan istifadə edin, necə ki, mən və Prime Shock-un komandası məhz ilğıma üz tutub. İlğım bir ailə olaraq ədəbiyyat möcüzəsinin keşiyindədir. Təşkilatı dəstəyə görə Gülməxbər Bay Ağçiçəyim Ateliyesinə dərin təşəkkürümüzü bildiririk. Azərbaycan brendi olan Gülməxmər Ateliyesində siz dünyanın 12 ölkəsindən gətirilmiş hər çeşiddə parçalarla tanış ola bilərsiniz. Xüsusilə də heç yerdə görmədiyiniz libasların tikilişini peşəkar dərzələrə etibar edə bilərsiniz. Əziz xanımlar, Gülməxmər məhz siz qadınlara aiddir. Yəni gedib özünüz parçaları seçib paltarlar tikdirə bilərsiniz. Ünvan: Abdulvahab Salamzadə 593. Telefon: 055 535 75 66. Gülməxmər, sizin zövqünüz bizim ünvanımızdır. Çəkilişdə yaratdığı şəraitə görə Siyaqut Şadlıq Sarayına dərin təşəkkürümüzü bildiririk. Bax, bura gələn heç vaxt uduzmaz. Siyaqut Şadlıq Sarayı çox dəyişib. Gəlin tədbirlərimizi, ad günlərimizi, toy ziyafətlərimizi məhz Siyaqut Şadlıq Sarayında keçirin. Ünvan: 8-ci kilometr qəsəbəsi, Bəhruz Nuriyev küçəsi 42A, Xalqlar Dostluğu metrosunun yanı, Laçın Ticarət Mərkəzinin arxası. Əlaqə telefonları: 012 374 51 51, 050 430 71 30, 055 268 09 09. Həmən zəng eləyin. Bu məqamda zəng eləsəz, böyük endirim olacaq. Verilişimizin baş sponsoru Qaraca Mağazalar Şəbəkəsidir. Verilişimizin baş sponsoru İlğım Ədəbiyyatlarıdır. Diqqət, Prime Shock efirdədir mənim dostum və qardaşım Elşad Qaray. Necəsən, Eli? Elo. Yavol? Ya. Bizmax? Bizmaxim zi. Nişraxın di bizmax? Nişraxın di. Ayın posedi? Ya. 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 Şinela. Şinela. Ağ saçlara dəydi gözüm, baxdı oğlum, baxdı qızım. Min sualla dindi sazım, bu nə qardı, bu nə boran. Doğrudan mı qocalıram? Doğrudan mı qocalıram? Doğrudan mı qocalıram, ötən günlər dönməz geri. Nə təz açdıq zirvələri. İndi budur pillələri. Mən enirəm aram aram, aram aram. Doğrudan mı qocalıram? Doğrudan mı qocalıram? Sən de, doğrudan mı qocalıram? Doğrudan mı qocalıram? Lay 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 lay. Məhəbbət, acı idi qara
məhəbbət açı idi qara gözü cavanlıq Ürək kimi döyülərdi Nə bir gəmi, nə bir dərdi Durdu düzdü çabamlı Ömrü içine gelen oldu Ah sevinç oldu keder oldu Ne için geldi keder oldu Ah kimden küstü çabamlı Arzulara atlayardı, gön çekildi, çatlayardı Güzelleri toplayardı, kaynar isti çabanlığım Arzulara atlayardı, gön çekildi, çatlayardı Güzelleri toplayardı, kaynar isti çabanlığım Sevgilerin mebedidi, tebi Çevikilerin mebedidi Tebiyetin kıymetidi Sanırdım ki ebedidi tükenmezdi cavanlığım Sanırdım ki ebedidi tükenmezdi cavanlığım Elşad Qarayevdən yenə də can qutarmaq mümkündür, amma Mənzurədən yox. Mənzurə acı taleh kimi insandan elə yapışır ki, sən doğulduğuna peşman olursan. Mənzur, necəsən? Əla, super. Kostümün da mübarək. Sağ ol, çox sağ ol. Necə həmişə təzə giyinirəm də sənin verilişivə. Birinci dəfədir giyirsən. Həmişə sənin verilişivənə giyinirəm, birinci bura giyinirəm. Onda gəl, ha gəldi ki, maddə. Bəli. Mənzuş, gəlirsən bura. Gəlim, gəl. Gəl, görüm, necə gəlirsən. Bugün nə oxuyacaqsən? Bugün bir ana laylası mahnısı oxuyacam. Niyamətdin, yox, Musayevdəndir. Yenidir, amma mən də onu bir başqa cür nəfəs vermişəm. Aranjmanı başqa cür eləmişəm də. Yəni, niyam eləyən kimi deyir, amma Niyamətdinin xoşuna gəldi. İnciməz ki? Yox, yox, inciməz. Buradan da öpücüklər, salamlar getdi. İl təsəvvürləginə bana Niyam müəllim deyanıb. Mənzurə, o mahnını oxuyacaqsan. Oxumuşam, narahat olma, özləyib ki, əlasıdır. Nə deyil? Bir dənə sənsən onu yaxşı oxuyan, səndən başqa onu oxuyan tanımıram. Yola verib, bəlkə də sən. Nə ola bilə xətrimə dəyməyib, amma sən qulaq az gör. Oradan aldım. Taşınar mı?
başımda çalına. Hezin ana laylası bu yaşımda çalına. Hezin ana laylası dilim ana laylası. Hezin ana laylası bu yaşımda çalına. Xəstəliklərdən, viruslardan necə qorunmaq olar? Dədə-babalarımızın, nənələrimizin vaxtında iynə dərman yox idi. Bax, o zamanlardan bu vaxta qədər gəlib çıxmış ədviyyatlarımız milli müalicə vasitələrimizdir. Bu ənənəni bizə aşılayan öz Suqovşan kəndli fermer təsərrüfatı məhsullarını İlğın bizə təqdim edir. Yerli məhsul süfrələrimizin vazkeçilməzi, xəstəliklərin qənimi sarımsaq. İlğın sarımsağı qurudub, üyüdüb və müxtəlif qablaşmalarda, çəkilərdə təqdim edir. Sarımsaq pol vitamin toplusudur. Tərkibində A, B, C vitaminləri və 21 növ antibakterial maddələr var. Çox güclü mikrob öldürücü xassəyə malikdir. Xüsusən də qrip viruslarını öldürür. Qrip və soyuq dəymənin ağırlaşmasının qarşısını alır. Həmçinin sarımsağın tərkibindəki uçucu yağlar otaq havasındakı virusları da məhv edir. Johnny mənim qardaşım. Mənim. Artıq hər bir kəsə həqq olub ki, mən Cavanşir qardaşımı belə təqdim eləməm. Johnny, gəl səhnəyə. Bir sənə var, gəlməsən də olar. Gəlsən də olar, gəlməsən də olar. Bax, gör də. Çina, bayaqdan sənlə danışırsan, heç kim başa düşmür. Sən ki başa düşürsən, qərdəşim. Heç mən də başa düşmürəm. Tony, sən yaxşı adamsan. O qədər də ya, belə pis adam deyirsən. Amma belə də normal, yaxşı adamsan. Mənzurə xanım çox gözəl ifa elədi, mənə köyrətdi. Ya, bırçılıq. Ya, köyrətmə ilə bağlı deyirəm. Niyamətdin Musayevin bəstəsini ifa elədi. Aha. Yastı balaban, çox gözəl oxudu. İndi səncə ikisindən biri hansı oxumasın bu mahnını bir də? İkisi də oxusun. Amma mən bugün sənin üçün, qonaqlarımız üçün, tamaşaçılar üçün, soyuq olar, ey sənə? Ebi yox. Tamaşaçılarımız üçün, space-ə baxanlar üçün, Cangir Cangirovdan Molla Pənah Vaqifin sözlərinə yazılmış turnalar gəlir axı. İcazə verirsən, hə? Bəli, bəli. Getdik zəhmət olmasın. Bir zaman havada qanat qanat saxlayın. Sözüm vardır mənim sizə, durnalar, ay durnalar. Sözüm vardır mənim sizə, durnalar.
Verseniz bize durnalar ay Verilişimizin baş sponsoru İlğım Ədviyyatlarıdır. Tarixi və qədim ənənəsi olan çox zəngin milli mətbəximiz var. Ədviyyatlar da mətbəximizə xüsusi dad və gözəllik verir. Həmin ədviyyatları da İlğım bizə təqdim edir. İlğım Ədviyyatları xaricdən və yerli təsərrüfatlardan tədarük olunaraq şirkət daxilində əl dəymədən üydülür, heç bir qatqısı olmadan qablaşdırılır və bizim süfrələri bəziyir. Elə siz də ilğımdan istifadə edin, necə ki mən və Prime Shock-un komandası məhz ilğıma üz tutub. İlğım bir ailə olaraq ədviyyat möcüzəsinin keşiyindədir.
Verilişimizin baş sponsoru Karaca Mağazalar Şəbəkəsidir. Novruz bayramında süfrələrinizin gözəl görünməsini istəyirsinizsə, Karaca mağazalarına gəlməyə tələsin. Çexiyə istehsalı 60 parça yemək dəsti, ayda cəmi 19 manat 90 qəpik, 18 aylıq faizsiz kreditlə. Əziz xanımlar, bayram süfrələrinizi Karaca yemək dəstləri ilə bəzəyin. Ünvan 28 Mol Ticaret Mərkəzi 2-ci mərtəbə. Karaca, paylaşacağımız çox şey var. Çəkilişdə yaratdığı şəraitə görə Siyaqut Şadlıq Sarayına dərin təşəkkürümüzü bildiririk. Bax, bura gələn heç vaxt uduzmaz. Siyaqut Şadlıq Sarayı çox dəyişib. Gəlin tədbirlərimizi, ad günlərimizi, toy ziyafətlərimizi məhz Siyaqut Şadlıq Sarayında keçirir. Ünvan 8-ci kilometr qəsəbəsi, Bəhruz Nuriyev küçəsi 42A, Xalqlar Dostluğu metrosunun yanı, Laçın Ticarət Mərkəzinin arxası. Əlaqə telefonları 012-374-51-51, 050-430-71-30, 055-268-09-09. Həmən zəng eləyin. Bu məqamda zəng eləsəz, böyük endirim olacaq. Təşkilatı dəstəyə görə Gülməxbər Bay Ağçiçəyim Ateliyesinə dərin təşəkkürümüzü bildiririk. Azərbaycan brendi olan Gülməxmər Ateliyesində siz dünyanın 12 ölkəsindən gətirilmiş hər çeşiddə parçalarla tanış ola bilərsiniz. Xüsusilə də heç yerdə görmədiyiniz libasların tikilişini peşəkar dərzələrə etibar edə bilərsiniz. Əziz xanımlar, Gülməxmər məhz siz qadınlara aiddir. Yəni gedib özünüz parçaları seçib paltarlar tikdirə bilərsiniz. Ünvan Abdülvahab Salamzadə 593. Telefon 055-535-7566. Gülməxmər, sizin zövqünüz bizim ünvanımızdır. Təşkilatı dəstəyə görə Lavita Quru Təmizləmə Şirkətinə öz dərin təşəkkürümüzü bildiririk. İstənilən kişi, qadın, uşaq geyimlərinin, dəri və xərc geyimlərinin, yastıq, yorğan, pərdə, xalça, süfrə və başqa tekstil əşyalarınızın təmizlənməsini əminliklə Lavita-ya etibar edə bilərsiniz. Müasir Alman avadanlıqlarında keyfiyyətli yuyucu vasitələrlə təmizlənmiş geyimləriniz təzə kimi parlaq olacaq. Lavita Quru Təmizləmə Şirkəti sərfəli qiymətləri ilə hər gün xidmətinizdədir. Ünvan Azadlıq Prospekti 95, Dostluq Kinoteatrının yanı. Əlaqə nömrələri 050-899, 07-00, 012-437-20-07. Mən özüm də Lavita quru təmizləmədən istifadə edirəm. Odur ki, siz də müraciət edin. Geyinmə görə Paula Bletti-yə, xüsusilə Vüqar bəyə və onun komandasına dərin təşəkkürümü bildirirəm. Paula Bletti Sədərək Ticarət Mərkəzində yerləşir. Giriş 7, mağaza 9. Sağ olsun Vüqar bəy. Telefon nömrələrini xatırladıram. 055-333-20-36, 050-331-20-36, 050-351-12-94. Siz də belə zövqlü görünmək istəyirsinizsə, Paula Bletti-yə müraciət edin. Xüsusilə Vüqar bəyə təşəkkürümüzü bildiririk. Saç düzümümə görə bərbər Elmana dərin təşəkkürümü bildirirəm. Onun ünvanı Mərkəzi Unvermağın yanında yerləşir. Onun telefonunu xatırladıram sizə. 050-327-21-06. Necə deyərlər? Canay Eli! Verilişimizin baş sponsoru Karaca Mağazalar Şəbəkəsidir. Verilişimizin baş sponsoru İlğı Mədviyyatlarıdır. Hindistan filmlərindən bizə miras qalan Racay və Azərbaycan tamaşalarından yadigar qalan Səriyə Bala. Bunları birləşdirən musiqidir. Racay, necəsən? Sağ ol, müəllim, sağ olun, yaxşıyıq. Allah sizi var eləsin, siz yaxşı olasınız. Racay, necə oldu ki, duet ortağı götürdün Səriyə qızımızı? Hansı elə bir toyda qarşılaşdıq, yəni bəyəndik, yəni işləməyə qərar verdik bu qədər. Bugün də canlı bir ifa edəcəksiniz. İnşallah. Onda gəlin bax. Ay gün saralı sal, dağlar maralı sal. Ay gün saralı sal, dağlar maralı sal. Bir söyle ay gözəl, kimə vəfalısan? Bir söyle ay gözəl, kimə vəfalısan?
yavrum. Yok yok bırak beni yavrum. Gel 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 nişanlım olayım. Yok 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 bırak beni yavrum. Vay kaçma öyle alırsa yok. Alsa da alırsa yok. Soruşursan haralı yok. Alsa da Prime Shock efirdədir. Çoxdan da bizimlə bərabər olmurdu. Bugün çox şadam ki, Azərbaycanın doğrudan da belə fileto ifaçıları var. Nərgiz xanım, xoş gördük. Xoş gördük. Necəsiz? Yaxşı, çox sağ olun. Oradan söhbət eləyək, yoxsa bura gələsin? Yox, məncə doğru gələk. Gəlin, zəhmət olmasa o alətinizi də getirin, o mikrofonu da getirin, gəlin. Necəsiz? Yaxşı, çox sağ olun, necəsiz? İnkişaf var. Var, əlbəttə ki, var. Maşallah. Bəli. Ümumiyyətlə, bu alətlə siz hansı bir ansambulda çalışırsınız, yoxsa yox? Bəli, bəli, simfonik orkestrda kamerini belə faydıram. Sizdən başqa yoxdur ki, orada heç kəs? Var, çoxdur, amma mən bir dənəliyəm də. Hiss elədim. Nərgiz Gülün iyi də hər dəfə bir dənədir. Ona görə biz sizi eşidəyik, filetosu. Verin bunu mənə. Papağı başında, külün gəlində. Buyur, bala. Thank you.
Ağa Mirzə. Atam atam. Hacı necə sən? Əla. Sən həyat görmüş adamsan. Dünyanı görə-görə gəlmisən. Niyə sən ağır peşələrə rast gəlib yiyələnməmisən? Mən elə ağır peşələrə rast gələ-gələ gəldim ən ağır peşənin qulpundan yapışdım. O da bizim meyxanadır. Hacı, bugün nəsə yenilik Prime Shock'da, hər dəfə gələndə yeniliklə gəlirsən. Hə, Prime Shock hələ yenilikdir də. Məs deyirəm, yenə səni bura dəvət eləyək, səndən gözəl bir meyxana işidir. Gözəl girdi, görərdə gördük sizi, qalmadıq imtizarda gördük sizi. İmkan oldu baharda gördük sizi. Qismətimiz gör nə gözəldir bizim. Qismətimiz gör nə gözəldir bizim. Baharda bir başqa olur təmtaraq. Hamı barışır ortada qalmır nifaq. Bir-birinin evinə gedirlər qonaq. Adətimiz gör nə gözəldir bizim. Adətimiz gör nə gözəldir bizim. Bu torpağın qədrini bilmək gərək. Bağçada, bağlarda açır gül çiçək. Fərəhlənir, şadlanır hər bir ürək. Təbiyyətimiz gör nə gözəldir bizim. Təbiyyətimiz gör nə gözəldir bizim. Bizim bu cənnət məkan ölkəmizdə. Olsun hamısı mehriban ölkəmizdə. Şadlıq olsun hər zaman ölkəmizdə. Niyyətimiz gör nə gözəldir bizim. Niyyətimiz gör nə gözəldir bizim. Bölür sevincin hamı bir-birinə. Keçirdir xoş axşamı bir-birinə. Paylaşırıq bayramı bir-birinə. Millətimiz gör nə gözəldir bizim. Millətimiz gör nə gözəldir bizim. Ölkədə səhman yaradıb bizim üçün. Şərait hər an yaradır bizim üçün. Hər cürə imkan yaradıb bizim üçün. Dövlətimiz gör nə gözəldir bizim. Dövlətimiz gör nə gözəldir bizim. Biz açmışıq gözümüzü meyxanı ilə. Tanıtmışıq özümüzü meyxanı ilə. Çatdırırıq sözümüzü meyxanı ilə. Sənətimiz gör nə gözəldir bizim. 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 Verilişimizin baş sponsoru Qaraca Mağazalar Şəbəkəsidir. Novruz bayramında süfrələrinizin gözəl görünməsini istəyirsinizsə, Qaraca mağazalarına gəlməyə tələsin. Çexiyə istehsalı 60 parça yemək dəsti, ayda cəmi 19 manat 90 qəpik, 18 aylıq faizsiz kreditlə. Əziz xanımlar, bayram süfrələrinizi Qaraca yemək dəstləri ilə bəzəyin. Ünvan 28 Mol Ticaret Mərkəzi 2-ci mərtəbə. Qaraca, paylaşacağımız çox şey var. Verilişimizin baş sponsoru İlğım ədviyyatlarıdır.
tarixi və qədim ənənəsi olan çox zəngin milli mətbəximiz var. Ədviyyatlar da mətbəximizə xüsusi dad və gözəllik verir. Həmin ədviyyatları da İlğım bizə təqdim edir. İlğım ədviyyatları xaricdən və yerli təsərrüfatlardan tədarük olunaraq şirkət daxilində əl dəymədən üydülür, heç bir qatqısı olmadan qablaşdırılır və bizim süfrələri bəziyir. Elə siz də ilğımdan istifadə edin, necə ki mən və Prime Shock-un komandası məhz ilğıma üz tutub. İlğım bir ailə olaraq ədviyyat möcüzəsinin keşiyindədir. Verilişimizin baş sponsoru Qaraca Mağazalar Şəbəkəsidir. Verilişimizin baş sponsoru İlğım ədviyyatlarıdır. Çəkilişdə yaratdığı şəraitə görə Siyaqut Şadlıq Sarayına dərin təşəkkürümüzü bildiririk. Bax, bura gələn heç vaxt uduzmaz. Siyaqut Şadlıq Sarayı çox dəyişib. Gəlin tədbirlərimizi, ad günlərimizi, toy ziyafətlərimizi məhz Siyaqut Şadlıq Sarayında keçirin. Ünvan 8-ci kilometr qəsəbəsi, Bəhruz Nuriyev küçəsi 42A, Xalqlar Dostluğu metrosunun yanı, Laçın Ticarət Mərkəzinin arxası. Əlaqə telefonları 012-374-51-51, 050-430-71-30, 055-268-09-09. Həmən zəng eləyin. Bu məqamda zəng eləsəz, böyük endirim olacaq. Təşkilatı dəstəyə görə Gülməxbər Bay, Axçiçəyim Ateliyesinə dərin təşəkkürümüzü bildiririk. Azərbaycan brendi olan Gülməxmər Ateliyesində siz dünyanın 12 ölkəsindən gətirilmiş hər çeşiddə parçalarla tanış ola bilərsiniz. Xüsusilə də heç yerdə görmədiyiniz libasların tikilişini peşəkar dərzələrə etibar edə bilərsiniz. Əziz xanımlar, Gülməxmər məhz siz qadınlara aiddir. Yəni gedib özünüz parçaları seçib paltarlar tikdirə bilərsiniz. Ünvan Abdülvahab Salamzadə 593, telefon 055-535-7566. Gülməxmər, sizin zövqünüz bizim ünvanımızdır. Təşkilatı dəstəyə görə Lavita Quru Təmizləmə Şirkətinə öz dərin təşəkkürümüzü bildiririk. İstənilən kişi, qadın, uşaq geyimlərinin, dəri və xəz geyimlərinin, yastıq, yorğan, pərdə, xalça, süfrə və başqa tekstil əşyalarınızın təmizlənməsini əminliklə Lavita'ya etibar edə bilərsiniz. Müasir Alman avadanlıqlarında keyfiyyətli yuyucu vasitələrlə təmizlənmiş geyimləriniz təzə kimi parlaq olacaq. Lavita Quru Təmizləmə Şirkəti sərfəli qiymətləri ilə hər gün xidmətinizdədir. Ünvan Azadlıq Prospekti 95, Dostluq Kinoteatrının yanı. Əlaqə nömrələri 050-899, 07-00, 012-437-20-07. Mən özüm də Lavita quru təmizləmədən istifadə edirəm. Odur ki, siz də müraciət edin. Geyinmə görə Paula Bletti-yə, xüsusilə Vüqar bəyə və onun komandasına dərin təşəkkürümü bildirirəm. Paula Bletti Sədərək Ticarət Mərkəzində yerləşir. Giriş 7, mağaza 9. Sağ olsun Vüqar bəy. Telefon nömrələrini xatırladıram. 055-333-20-36, 050-331-20-36, 050-351-12-94. Siz də belə zövqlü görünmək istəyirsinizsə, Paula Bletti-yə müraciət edin. Xüsusilə Vüqar bəyə təşəkkürümüzü bildiririk. Saç düzümümə görə bərbər Elmana dərin təşəkkürümü bildirirəm. Onun ünvanı Mərkəzi Unvermağın yanında yerləşir. Onun telefonunda xatırladıram sizə. 050-327-21-06. Necə deyərlər? Canay! Eli! Diqqət, Prime Shock efirdədir. Bugün duetlər var burada. Zəminə və Xalid. Ay Zəminə, nənəli, xoş gördük. Xoş gördük, Çingiz. Necəsən, nə var, nə yox, əzizim? Şükür, şükür. Xalid, necəsən? Çox sağ olun, Çingiz müəllim, yaxşıyam, xoş gördük. Bəli, əlbəttə ki, əlimizdən gəldiyi qədər. Duet necə yarandı, ay Zəminə xanım? Duet belə yarandı. Mən bu mahnını bir il bundan qabaq oxumuşdum. Amma təzə qərara gəldim ki, Xalidlə bunu duet oxuyaq, qəşəyən. Maşallah. Yeni aranjumanda, yeni səsdə. Zəminə xanım və Xalid qardaşım, gəlin. Lay, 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 lay
olmasın. Söv kalır bu toyda konaklar, yayılır her yana toy sedası. Gülür gözler, gülür dudaklar, es yerde yoktu bile toyda. Güzel toy pısaktı bu gece, aşık öz eşkinden danışır. Arzusu kama çattı bu gece, sevene sevdiğine kavuşur. Ne güzel toy pısaktı bu gece, aşık öz eşkinden danışır. Arzusu kama çattı bu gece. En esas sevgi mehebbettim, yaşadığı sevenleri daim. Bir de ki yâre sadakettim, görmesin sevgide gem hiç kim. En esas sevgi mehebbettim, yaşadığı sevenleri daim. Bir de ki yâre sadakettim, görmesin sevgide gem hiç kim. Çalınır beyle gelin havası, söv kalır bu toyda donaklar, yayılır her yana toy sedası. Gülür gözler, gülür dudaklar, çalınır beyle gelin havası. Söv kalır bu toyda donaklar, yayılır her yana toy sedası. Gülür gözler, gülür dudaklar, hiç yerde yoktu bile toyda. Akı var hardam, hayatı hürrem olar yegin. Kalmasın seven insanlardan, sevgisi mühkem olar yegin. Çalınır beyle gelin havası, zevk alır bu toyda konaklar. Yayılır her yana toy sedası, gülsün gözler, gülsün dudaklar. Çalınır beyle gelin havası, sevk alır bu toyda konaklar. Yayılır her yana toy sedası, gülsün gözler, gülsün dudaklar. Çalınır beyle gelin havası, sevk alır bu toyda konaklar. Yayılır her yana toy sedası, gülsün gözler, gülsün dudaklar. Hiç yerde yoktu bela toyda. İcad elədiyim foksiyor sözünün daşıyıcısı illüziyacı İlham. Oh,
Baxırıq, burada bir balaca bir kaşlyokumuz var bizim. Açırıq bunu. Hansı kartlar var burada? Xaç ve kərpiç. Yaxınlaşırıq. Hansını götürürəm mən? Qırmızı 7. Qırmızını götürürəm. Gəlin ikisini də götürək, yaxşısı budur. Onu da götürürük. Yedi kərpiç və? Yedi xaç. Yedi xaç. Yedi mən bunu presləyirəm. Üfürün zəhmət olmasın. Mən üfürəm, Elşad baxır o işləri. Mən üfürmə işinə bulam. Qorxur amma. Baxırıq, burada çətin bir şey yoxdur, bax. Sadəcə olaraq presləyirik bunu biz. Ütülüyürük. Yani. Yetti. Kaç? Hara getti? Burada. Mən istəyirəm ki, davam edeyim. Kimdə üzük var? Üzük. Əllər zəhmət olmasa, əlləri qaldırırıq. Əlləri qaldırırıq. Yəni, məndə var. Mən istəyirəm ki, tamaşaçılarda olsun ki, daha maraqlı olsun. Yəni, qaşlı üzük istəmirəm də sadə. Onlar sizi zəhmət olmasa, buyurun. Yoxlaya bilərsiniz, qaşına da probunu da buyurun. Bizim bir dəsmalımız var. Kəsiyi yoxdur ki. Verirsiniz bura. Diqqətlə baxırıq. Baxın, mən bunu alıram. Baxın, qoyuruq bura. Bu qaydada saxlayırsınız. Bizim burada bir çubuğumuz da olmalıdır, sehirli çubuq. Yoxlayın bunu. Kəsik var mı? Yox. Bir nəfər daha kömək zəhmət olmasa. Siz buyurun. Bax. Samirə xanım, zəhmət olmasa. Bax, buradan iki barmağımızı da saxlayın. Siz də buradan saxlayırsınız. Üzüyü buradadır. Yoxlayın. Görsənir? Bəli. Bax, üzüyü qoyuruq biz bura əlimizin üstünə. Təşəkkürlər. Alqışlar gəlsin. Təşəkkürlər. Mən indi istəyirəm, dəvət edin bura Zaur qardaşımızı, sənət yoldaşımız Zaur Məmmədov. Rusiyada yaşayır, Rusiyadan qonağımızdır. Alqışlarınızla.
mətbəximizi dəfnə yarpağı olmadan təsəvvür edə bilmərik. Demək olar ki, yeməklərdə, çaylarda hər zaman istifadə edirik. Siz bilirsinizmi, dəfnə yarpağı ilə otaqları dezinfeksiya etmək olar? Bunun üçün bir neçə yarpağı qaynanmış suda bir daha qaynadın, 15 dəqiqə saxlayın və otaqda bir qaba qoyun. Dəfnə yarpağının ətri xəstəlik törədən bakteriyaları məhv edəcək. Verilişimizin baş sponsoru İlğımdan, dəfnə yarpağından, sarımsaqdan qonaqlarımıza hədiyə verəcəyik. Diqqət, Prime Shock efirdədir. Prime Shock'da yenə Sülh Ansambulu bizi ilə bərabərdir. Ansambulu rəhbəri klarnet başçısı Fərman bizi ilə bərabərdir. Konsertmeyster isə Qarmonda Dağlı Nazım. Gözəl bir ifa gəlir onlardan. Getdik. Thank you.